Salam, əziz izləyicilərim. Kanalıma xoş gəlmisiniz. Videomu izlərken abunə olmağı unutmayın. Şərhlərinizi və anlayışınızı gözləyirəm. Bu gün evdə qalbasa hazırladım. Bunun üçün qoyun əti və mal ətini qarışdırıb qoyun ətinin kuyruğunu xırda-xırda doğrayırıq. O kənarda qalır. Bir cəndə sarımsağı və ədviyatlar, duz, istiot jira döyülmüşü, çeşniş toxumunun döyülmüşü, darçın, zəncəfil tozu və iyot. İndi isə bunları ət maşınından keçidirik. və indi həmin ədviyatları qatırıq, çəkilmiş ətə. İstiotu da vururuq. Düzünü biraz artıq vurmaq lazımdır. Çünki o tuzu çəkir canına. Və yaxşıca onu qarışdırırıq. Həmen qarışdırdığımız əti Yenidən ikinci dəfə ət maşından keçiririk. İndi isə həmin ətə o xırda-xırda doğradığımız quyruğu əlavə edirik. Quyruqları maşından keçitmədik. Onlar içində qalmalıdır. Və indi isə streçə bükrük qalbasa formasını alırıq və 2-mi 2-mi onu bağlayırıq. Və onu bir neçə dəfə streçə bükrük ki, qalın olsun ki, möhkəm olsun və sıx onu hər tərəfinə sıx bağlayırıq ki onlar həm açılmasın həm də möhkəm preslənsin Kalbasaları evdə hazırlayın, təmiz, özünüz bilirsiniz ki, nə vurğuduz içində, hansı ətlə hazırladınız. Sağlıqlı olsun və uşaqlarınıza da özünüzə zə sağlamlıqlı kalbasa yedirdin. Hər iki tərəfini möhkəmlə bağlayırıq və istəsəniz üstündən iplərlə bağlayasınız. Mən iplərlə bağladım və onu indi bunları buxarda bişirəcəyəm. 1 saat ya saat yarım bunu buxarda bişirirəm. Qazana qoyduq su olan, qazanın üstünə qapağını örtdük, ram xod veririk və orada öz-özünə qaynayır və 1 saat onlar yaxşıca bişəcəklər. Artıq hazırdı. Bişəndən sonra onu qoyuruq təmiz soyuyur, bir gün soyuducuda qalır və sonra götürüb işlədə bilərsiz. Mən indi göstərənirəm sizə ki, baxın görə necə alındı. Və i̇stəsəz onu buzdluğa qoyub ayna da saxlaya bilərsiz. Soyuducunun pusxana yerində. Görürsüz necə gözəl, həm dadı ləzzətlidir. İstəsəz onu qızardıb üstünə yumurta da vura bilərsiniz, elə belə də yeyə bilərsiniz. Çox ləzzətlidir. Bişirin, hazırlayın, görün. İzlədiyiniz üçün təşəkkürlər.